İzballah hərəkəti Livan dosiyasının Qəzza olağında sülh təşəbbüslərinə daxil edilməsi şərti ilə İsrail və Livan arasında atəşkəs daxil olmaqla BMT Təhlükəsizlik Şurasının 1701 saylı qətnaməsinin müddəalarını həyata keçirməyə hazırdır. Bu barədə Elbis Ci tele kanalı diplomatik mənbəyə istinad edə məlumat yayıb. Qeyd olunub ki, Misir və Qətər rəsmiləri həm asla görüşəcək və yüksək səviyyəli Qətər nümayəndə heyəti Livanın mövqeyini aydınlaşdırmaq üçün Beyruta səfər edəcək. Misir əvvəlcə Qəzzazolağında müvəqqəti atəşkəs sazişi bağlamağı və anklavda tam atəşkəsə keçməzdən əvvəl bir neçə girovu azad etməyi təklif edib. Misir prezident Təbri Zufətə müvəqqəti razılaşma əldə edildi dən sonra Qəzzada uzunmüddətli atəşkəsə keçidlə bağlı 10 gün ərzində məsələfləşmələr aparılmasının vacibliyini vurğulayıb